Salam, axşamınız xeyir, hörmətli Kanal 13 izləyiciləri. Yad Xəbər efirdədir. Jamaz saytının baş redaktoru, jurnalist, siyasi məhbus Fikrət Fərəməzoğlunun istintaq işi uzadılıb. Jurnalistin həyat yoldaşı Faiqə Nörəsi bildirir ki, əslində istintaq işinin uzadılmasını əvvəlcədən bilirdi. O iddia edir ki, istintaq işinin uzadılmasına səbəb əslində ortada ciddi faktın olmamasıdır. Jamaz saytının baş redaktoru, jurnalist, siyasi məhbus Fikrət Fərəməzoğlunun istintaq işi uzadılıb. Xanımı Faiqə Nörəsi bildirir ki, bu cür qərarın veriləcəyini əvvəlcədən bilirdi. Onun sözlərinə görə istintaqın uzadılmasına səbəb əslində ortada heç bir faktın olmamasıdır. Təzə məlumat mən vəkilimizdən əldə eləmişəm ki, istintaq uzaldıbdır. Ay, haftanın axırı bəlli olacaq neçə ay. O da ona görədir ki, deyir, istintaqı çatdıra bilməmişəm. Bəs neyini sən çatdıra bilməmişəm? İstintaq var ki, da sən pulu qoymuşsan cibinə. Üç nəfər də üzrə duranıvı gətirmişsən. Harada, Daxili İşlər Nazirliyi bildirib ki, sayılan, seçilən restoranlardan. Həndi mən məqsədləri, o dedikləri yer, onlar bilmirlər. Fahişəxanalar, qumarxanalar, əxlaqsız yuvalar. Da onlar da hazırdır. Sizə nə lazımdır? Məhkəməyə də saxtalaşdırın, işi verin də. Bəs niyə saxlısınız? Bəs niyə biz bu da bir cür təzyiqdir. Yəni 4 ay tamam olub. 4 ay tamam olub, cinə də yenidən ən az 3 ay da artıracaqlar. Niyə? Çünki biz bezaq, çünki biz narahat olaq, yorulaq. Amma biz yorulmayacaq ki, nə Fikrət yorulacaq, nə də mən. Bunlar hamısı bu yormaqların da biri bu idi ki, ayın 15-dən 16-sına keçən gecə bizim qapımız döyüldü. Və ev tam sakitliyi idi, mən uşaqları yatızdırırdım. Sonra qapıyı açar salındı. Açar Allahdan qapının üstündə idi. Aça bilmədi qapını. Mən tez 102-yə zəng elədim, hay-küy saldım, qoydular qarşılama. Mən ayaq səslərindən belə hiss elədim ki, bir nəfər deyildi, bir neçə nəfər idi elə. Pilləkənlərdən qarşılar, liftin qapısı açılmadı. Pilləkənlər qaranlıq idi deyə qorxdular ki, arxalardan gedəm. Polis 102-yə zəng elədim, Daxili İşlər Nazirliyinə müraciət elədim. Sabuncu rayon idarə polisi, polis idarəsi məni çağırdı, dedi ki, şeydir, jurnalist o qədər də əhəmiyyətli figur deyək ki, bandat deyil dura belə bir iş görə. Ola bilər ki, boğmuşlardı, elə bir ki, biz karton evlərdə qalırıq, boğmuşlardı, gəliblə sizin qapısı döyüblə. Mən də dedim ki, bəs boğmuşlardı, siz düz deyirsiniz. Bizim binamızda bütün kameradır hər yer. Hətta liftin qabağına 3 lift vardı, onun qabağında görüntü çəkmək üçün kamera var. Görüntüyə də istifadə edədilər yoxsa? Dedilər, xarabdır. Necə ki, Fikrəti pul alan yerdə, cüya pul alan yerdə yenə də kamera görüntüsü yoxdur. Bunlar görüntü verməkdən ümumiyyətlə narahatdırlar. Çünki ortada heç nə yoxdur. Çünki Fikrət bunları ifşa eləyib. 38 yer obyekt bağlatdırıbdır. Bunlar bu, əxlaqsız yuva. Bunlar bunu həzm eləyə bilmirlər. Bunlar da kimsə narahat edir. Kimsə narahat edir. Yüksək çinli məmuru narahat edir. Daxili İşlər Nazirliyində yüksək çinli məmuru narahat edir. Fikrət onu açıqlayacaqdır özü. O şansı, o qururu özünə verirəm ki, o özü açıqlasın. Mən də bilirəm kimdir, amma o özü açıqlasa daha yaxşıdır. Bəs bu yaxında işitdik ki, bu siyasi məhbusların siyasına salınıbdır. Bəli, Fikrət siyasi məhbusların dostların, hüquq müdafiəçilərin, xüsusən də Oktay Güləliyevin çox böyük köməyi oldu bunda. Salındı siyasi məhbuslar sırasına və mən o iclasla, onlar keçirdikləri iclasa getmişdim və baxın, həzm eləməməyin, məsələni həzm eləyə bilmirlər. Mən oradan çıxanda gördüm ki, maşınımı götürüblə, babla. Heç bir işarə olmayan, yox idi orada və mən orada dayanan adama pul ödəmişdim, mən maşınla miyat olsun, o adam da yox idi, çıxdım, gördüm. Gəldim, getdim qış parkinin altında istəyən qalağı vardı. Konfransa qatılmışım, siyasi məhbusların. Və bunlar mənə izlirlər, hər zaman mən izlənirəm. Getmişdim ora, çıxdım, gördüm maşın yoxdur, aparıbla. Getdim ora, soruşdum ki, burada maşı harap aldı, getdim ora. Dedim ki, maşınımı verin də, mən nədir cəriməsi, nədir? Siz düz deyirsiniz, mən pis yerdə saxlamışam. Nədir cəriməsi, ödüyüm, mən maşınımı götürüm, aparım.
dedilər ki, yox, sabah gəl, indi iş vaxtıdır. Nəsə, heç bilmədim nə dedilər əslində. İş vaxtıda qapıyı bağladılar. Sabahsı getdim, yəni dünən üçün getdim. Dedim ki, bəs maşınımı verin də. Dedi ki, sən mülki davernusun var. Dedim, yox, mən sürücülük üçün davernusum var. Maşın yoldaşımı idarə etmək üçün mən varımdır. Dedi ki, yox, o olmaz. Dedim, bəs vəkilim gəlsin, vəkilimiz gəlsin, cəriməsin, ödəsin, götürsün maşını. Dedi, yox, Rəşadət Babayev tapışırıb ki, Fikrət həbsidən çıxa bilsə, çox gülə-gülə. Çox... Rəşadət Babayev kim idi? Bakı Şəhər Polis İdarəsinin, bilmirəm, rəisidir, kimdir, o dəqiq bilmirəm. Və ayın 30-da, iyunun 30-da Fikrət həbs olan gün ondan yazı yazmışdı. Rəşadət Babayev fenomen, fenomen adam. Belə bir Ramazda baxdınız, görərsiniz. Bu sarxoş sürücülər, onun qızıl bisetkaları vardı. Bəli. Onun hirsin 4 ayda həzm eləyə bilməyibdi, 4 ayda özünə götürə bilməyibdi. Qadından açırı. Mən maşınımı götürməni, olsun, onu da hirsinə. Maşını sənə verdim. Onsuz da elə də dəyərli maşındaydı. O da sənə verdim. Bəlkə lazımın olar. Qızıl bisetkavın bir yerinə bağlasan. O da sənə verdim o maşını da. Problem yoxdur. Biz geri çəkilməyəcək. Hər nəyin nəsələdə bir mənim uşaqlarım problemdir. Mənim uşaqlarıma bir şey eləsi təhlükəsizdə, o da təhlükəsizliyi mən təmin eləmişəm. O bir də bizim arxamızda Allah var. Onlar kimdirlər ki? Bəs siz İran vətəndaşısınız da, İran Respublikasının vətəndaşısınız. Azərbaycan səfirliyinə, İran Respublikasının Azərbaycan səfirliyinə müraciət etmişsiniz? Eləmişəm, əlbəttə ki etmişəm. Müraciət eləmişəm. Mənim orada vəkilim vardı. Dötür İrma İmanı mənim vəkilim vardı. Onlar vətəndaşlarına mən həminki günü də getdim. Müraciətimi yazdım ki, bəs bizim evimizə basqın olmaq istəyir. Gəlib evimizə girmək istəyiblər. Əlbəttə ki, mən müraciət elədim. Onlar baş prokurorluğa şikayət məktubu göndəriblər ki, bizim vətəndaşımız niyə burada görə təhlükədə olar? Fikrət İran vətəndaşı olmadığı üçün onlar o işə yetirə bilmirlər. Ancaq soruşurlar ki, bizim vətəndaşımız burada təhlükədədir. Siz yoldaşını tutmuşsunuz, heç bir sübut yoxdur. Baş prokurorluqdan onlara məktub göndərilib ki, mənə də o məktubu göstərdilər. İstintaq gedirik. Daha açıqlaya bilmirlər. Özlərini dünyaya fahiş eləsinlər ki, pula bizim fahişəxanalarımızı bağlatdırıbdır, onun istintaqı gedirik. Nə istintaqı gedirik? Həmin məktub mənim evimə də gəldi baş prokurorluqdan. İran səfiri ancaq məndən miyat ola bilir. Fikrətə heç nə eləyə bilmirəm. Bu işlər davam edir. Fikrət bəyin hüquqları necə? Hüquqlarını qoruyan neçə vəkil var? Fikrətin hüquqlarını qoruyan Elçin müəllim vardı, Elçin Sadıqov vardı. O məşğuldur, gündə təcizxaniyə gəlir, açıqlamalar verir. Böyük müdafiəçilərdən bəs? Oktay Güləliyə, Samir Kazımlı, Rəsul Cəfərov. Bütün hüquq müdafiəçiləri mənə kömək edirlər, materiallarını paylaşırlar. Yəni, hər köməkliyi dostları tərəfi kifayət qədər dəstək vardı. Mən deyərdim ki, daha çox dəstək vardı mənə. Məndə düzdür, bəzi adamlar var ki, ən yaxın dostlarından ki, onlar heç bir köməkliyi eləmirlər, onlar da sağ olsunlar. Amma ki, Bandatel o zaman əvvəl tutulanda, Fikrəti həbs eləyəndə, tutulanda yox, onlar həbs elədilər. Onları çağırdılar, dərslərini verdilər bütün hamının. Qorxan qorxdu, qorxmayan qorxmadı, mənim arxamda durdu, bir qardaş kimi mənim arxamda durdu. Amma çox adam da qorxdu, geri çəkildi. Bəs Faiqa xanım, bu sizin yoldaşınız həbsizlədilər, bəs ümumi ailənin durumu, dolanışıq necədir, nə tər təmin olunur? Ümumi ailənin dolanışı bu atamla, atamın vasitəsilə, atam bizə kömək eləməsə heç, bəzən Fikrətin qohumları. Yəni, bu məsələ biz yoluna qoyacaq. Bizim maddi problemlər əlbəttə ki, həbsdə evin başçısı evdə deyil. Maddi problemlər vardı, əlbəttə ki, vardı. Amma bunlar da biz atladacaq. Yəni, bizə Allah köməkdir. Təki Fikrət orada möhkəm olsun və mən eşikdə yetərli qədər möhkəməm. Bandat deyil, mənə heç şəkildə mənə geri çəkə bilməz. Bu məsələnin uzatmanı biz bilirdik, mən bilirdim. Çünki ikinci dəfə, üçüncü dəfə Fikrət Bandatel aparanda sentyabrın 17-si, düz ad günüsü günü, Michel Forsyacadı görürsün Fikrətlə çıxartdılar təcidxanadan.
Biz onu bilirdi. Mənə demişdi ki, şou yaratma. Hacı Əfəndiyev mənə dedi ki, şou yaratma. Sən şou yaratsan. Bandatda istintaq, müstəntiq. Dedi, şou yaratma. Mən sən şou yaratdıqca mən Fikrətin işini uzaldacağam. Bütün məhkəmələrdə süründürəcəm. İş verəcəm, işini artıracağam. Nə istəsən elə. Sən şou mən şou yaratmamışam. Ən böyük şounu sən yaratmısan. Siz yaratmısınız. Kim hansısa məmurun oyununa gəlmişsiniz, siz yaratmışsınız. Şovmen de sizsiniz. Biz deyilik. Sizsiniz şovmen. Bu şov da qutaracaq. Belli olacaq ki, ortada qalan kim olacaqdı. Bu şov qutaracaq. Bizim arxamızda duran kifayət qədər adam vardı. Ben görürsünüz, bu bizim vəziyyətimizdir. Həftədə 3 dəfə bu bizim vəziyyətimizdir. Uşaqlar atalanır. Uşaqlar indi mən orada dedim ki, ataya bilet alırıq. Samolyot bileti alırıq, ata qayıtsın. Bəs belədir, yəni bundan artıq... Yəni bilmirlər də uşaqlar. Uşaqlar yox, bilmirlər, qətiyyən. Qətiyyən bilmirlər. Uşaqlar nəyi bilsinlər? İstəyirlər atalarını. Əlbəttə ki. Ata haradadır? Haradadır ata? Bakıda. Bakıdadır? Haradadır? Görək ki, biz samolyot bileti tapa bilmirik, gətirək. Ata haradadır? Maçıda. Atanı istəyirsən? Görmək istəyirsən mi atanı? Qarxmısan elə? Bugünlərdə yük maşını idarə edən bir neçə sürücü Kanal 13-ə öz problemləri ilə bağlı müraciət ediblər. Onların problemi ondan ibarətdir ki, 166 və 188 yük daşıma xidmətləri onların şəhərdə fəaliyyətinə əngəl törədir. Daha doğru desək, yol patrol xidməti. Təbii ki, bu onların iddiasıdır. Bugünlərdə yük maşını idarə edən bir neçə nəfər sürücü problemləri barədə Kanal 13-ə danışıblar. Onların sözlərinə görə 166 və 188 saylı yük maşınları istisna olmaqla digər yük maşınlarının işləməsinə imkan vermirlər. Sürücülər iddia edirlər ki, Dövlət Yol Patrul Xidməti sözə gedən yük maşınlarının sürücülərinə xüsusi şərait yaradıblar. Onlar isə yük daşımaları üçün 200-300 manat pul verməlidirlər. Verdikləri pul üçün heç bir protokol tərtib olunmur. Sürücülər belə iddia edirlər. Problem odur ki, qardaş, bizə imkan vermirlər işləməyə. Bir köhnə maşınımız var, şəhərə giririk, çıxırıq. Burada çıxan kimi dərnəcə yolunda, nə bilim, Biləcərin içində, Balaxan yolunda aparır, qoyur içəri, 200 manat, 300 manat almamış əl çəkmirlər. Durursan sənə protokol yazır, akt tətbiq edir, aparır içəri qoyanda böyründən 166 keçir, 188 keçir. Deyirsən, deyir onlara, onlar sizə olmaz. Əgər onlarsa, bu qanunsa hamıya qanun olsun. Konkret imkan vermirlər işləməyə. O 166, 188-ə nəyə görə icazə verir? Yəni, burada məqsəd nədir? Yəni? Deyirlər, o Ramiz Zeynalova məxsusdur, ona icazə verir, onların buraxılışı var, sizə icazə yoxdur. Ramiz Zeynalov kimdir? Baş polislər, baş... Respublika qayda, Respublikans qayda. Respublikans qayda, yəni hansısa bir şöbənin rəhbəridir, yəqin ki. Bəli, bəli, ona icazə verirlər, onun maşınları işləyə bilər, bizə olmaz. Bu buraxılış nə ilə bağlıdır, yəni buraxılış, nə buraxılış istəyirlər? Şəhərə buraxılış istəyirik, bizə vermirlər. Deyir, onlara icazə var, sizə yoxdur. Əgər bu rüsumu ödənilib, buraxılışa icazə verirlərsə, bizə də verilsin. Bir nəfərə verilməklə olmur ki, verilirsə, hamıya verilsin. Verilmirsə, heç kimə verilməz. Biz də Salih dediyi kimi, həmən Salihin sözünə qoşuluruq və həmən o problemlər də bizim başımızda çərtdir. Biz də həmən problemləri yaşayırıq. Biz də xahiş edirik ki, bəzi insanlardan, bəzi məmurlardan bunu yoluna qoysun. Keçən səfər nargilənin yanında bizə hamımızı saxlatdırdılar, saldırar içəri. Daha doğrusu gəlib gedirdik. NZS-lə, çərəz keçilə fırlanıb gələcəkdik, Baksil kampaniyaya yük gətirəcəkdik metallam. Onu da bizi saldırar içəri, iş tərəfinaya, nargilənin yanında. Hala nə qədər də dedim, heç kimə açıqlama vermədi. Əgər buraxılış verirsə, hamımıza versinlər. Biz də gedək, borç xərc eləyək, bir dənə buraxılış götürək, biz də balamıza bir keçörək qazanaq. 200-300 manat pul istəyirlər, onu nəyə istəyirlər, hansı puldur, nədir? Mən də onu bilmirəm. Siz onu ələ verirsiniz, yoxsa banka hesaba mı ötürürsünüz? Yox, ələ verilir. Ələ verilir, qayda. Bəli.
Şikayetimiz onunla bağlıdır ki, gündüzler heç bir yola çıxa bilmirik biz. 158'dir, 168, 166'dir. Bunlar çıxa bilir, biz çıxa bilmirik. Çünkü vaqifəsə də bu, maşinlardır. Bizim maşinlarımız adamı yoxdur, çıxamırıq. Ümumi yaranmış problem oldu ki, kardeş, yani yün maşını olmaz şəhərə, özlərin çişdir. O gün mənim maşımı saxladı var, getirə qoydular iştirafına 200 manat. 200 manatı, yəni belə deyək də, 200 manatı sizə cərmə formasında, yəni protokol şəklində verirlər, yoxsa ələ verirsiniz? Mən ona dəfələrlə dedim ki, əgər iznaka girmişəmsə, qadam olmuş iznaka, protokolumu yazın, aparın dövlət bankına ödəyin. Dedilər, tas 200 manat. 400-dür, 401-də hər maşının özünün qiyməti var. 401 tutdu mənim maşımı. Dedilər, 200 manat. 401-in tası 200 manat. Bəs bu səbəb nədir ki, sizi bu yola bıraxmaq? Odur ki, yəni özlərinin 186-156-lar var. Sıxışır bizi çıxartmaq. Bizi saxladır, apar qoyur iştirafına, 156 gəl bölümümüzdən keçir, yüklü, gedir. Kilən zəhv vurur ki, filan yerə deyirsən, yox, gündüz yedənmirəm. Gecə də yedəndə qayıs yolda saxlı, polis saxladır ki, oruğa geçsin. Göstərir ki, gecə işləyən, gecə daha işləyir. Bax, sizlər kampaniyadır, görün, gecə işləyir bu. 156-dır, 166-dır, gedin, baxın, şəhərin harasını deyirsiniz, işləyirlər. Bir dəqiqə, yığın telefonla qaynar xətlər var, yığın 156-nı, zəhv vurun ki, mənim şəhərin filan yerə yüksün var, düzü gedirəm. Bu şeydən, Baksel kompanidən qara şəhərə yük var idi, harcı 20 ton armatur idi. Bəli. O neçə gətirəcək ki? 150 manat olacaq yolaqdımız. Girə bilərik də, indi problem yaranmaz. Necə? Yük çatmalı da təcili olar, göndərə bilərsiniz maşına? Demin yoxdur, narat olmayın, göndərə bilərəm, göndərin. Qardaş, bu bitişə çörəkdənə gəlmişik burada işləyirik, onu da qoymurlar bizim işləməyimiz. Deyir, gecənin bir yarısı çıxın, o da iş yoxdur, günüz daha zorla iş tapırıq. Üç gün bundan qabaq tutub, o maşını qoyublar içəriyə, 100 manat pul alıblar, mənə bıraxıblar. Bu da 506. Dövlət yol polisi. Bəli, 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 saxlayır, 100 manat, 200 manat. Libboy adamdan alır da. 166 işləyir, bütün uğurluq, reis, turba, hamısının işini onlar baxırlar. Qeyd edək ki, qarşı tərəfin fikirlərini də işıqlandırmağa hazırıq. Azərbaycan əhalisinin kabusuna çevrilən kreditlər. Elə indi təqdim edəcəyimiz videoda bununla bağlıdır. Vətəndaş bankdan kredit götürür, kreditini ödəyə bilmədiyi üçün bank onun evini müsadirə edir. Şirvan şəhər sakini İmanov Fabil Alxanoğlu Zamin Bank tərəfindən aldandığını və evinin əlindən alındığını iddia edir. Fabilin kiçik qardaşı ata yurdunu Zamin Banka girov qoyaraq pul götürüb. Pulu ödəyə bilmədiyindən ev bank tərəfindən müsadirə edilib. Bankın müdürü Adil Əhmədov Fabilə təklif edir ki, onun ekspres bank olan borcunu bağlasın və yenidən kredit götürməklə ata yurdunu satın alsın. Habil də elə bank müdürünün təklif etdiyi kimi edir. Özü təqdim edir. İmanov Habil Alxanoğlu. Nə üçün bizim tanıdan müraciət edəmişdik? 3 il deyim və mənim başıma belə bir iş gəlir. Bank tərəfindən, yəni ki, dələc ustasına allanmışam. Mənə ev satıbdır. Hansı bank? Zamin Bank. Şirvan şəhər Zamin Bank ailəsinin filialında. Mən məsələn 2013-cü ildə oktyabr ayında mən Zamin Bankın müdiri Adil Əhmədov çağırdı işdən sonra Cıngıl çayxanasına, şəhərin Cıngıl çayxanasına oturmuşuq. Mən dedi ki, kiçik qardaşın İmanov Elxan sizin ata yurdunuz olan evi bizim banka girov qoyaraq pul götürüb. Bəs pul götürübdi. İndi pulu ödəyə bilmədiyinə görə ev bankın balansına keçirdi. Mən dedim ki, İmanov Elxan evin borcusu məhkəmə yolunu az-az olsa ödəyə bilməz. Dedi, yox, hakim qətnamə çıxardı, ev və satışda çıxır. Beləcə, alanlar çox deyil. Dedim, valla, mənim pulum yoxdur. Bir evim var, başqa bankdadır, Ekspres bankdadır, girovdadır. Yəni, onlardan kredit götürmüşlər. Dedi, istəyirsən, banku bağlayıb gətirək, pul çəkək, alqı-satqı ilə ev sənə satılsın. Dedim, sabah deyərəm fikrimi. Doğrusu, səhərsində mən ədliyyə polisi Yasin Ədilov çağırmışdı. Dedi ki, sizin evinizi satmaq istəyirəm, satışlar. Bu məsələn daha inandırıcı görsəm. Mən razılığı verdim ki, razılaşdım ki, yəni mənə Adilin zəngi olandan sonra razılaşdım ki, evi alıram, alqı-satqı ilə mənim olacaq sənə. Sonra oturduq, dedim ki, bunun ödənişi, axı böyük olar, nə qədər olacaq?
təxmini 600 manatdan yuxarıdır. Dedim yox, mənli işləyir, bu çətindir. Yəni, dedi, onda istəyirsən, sən öz ekspresdən gələn borcu ödəyərsən. İmanov İlxan da həmin bu mülki borcunu ödəyər də. Dedim, alqı-satqınla mənim olacaq, ancaq məsələn, bədəvətli öz işimi etibar tutmaq istəyir. Dedi, Həsən, beləliklə razılaşdı, mənim bank borcumu 4200-i ödədilər, gətirdilər öz banklarına, qoyuldu, 16 milyon qol çəkildi, alqı-satqı, pulları bankda saxladılar, getdik Notarusa, alqı-satqınla ev mənə satıldı. Yəni, hər şey bura qədər qanuni idi? Belə baxanda, yəni ki, qanunu görsənir, alqı-satqı elədir. Sən demə, yəni ki, bu alqı-satqının arxasında böyük saxtakarlıq var imiş. Bunlar da mənə belə bu qolları da alladı. Bunu mən 4 aydan sonra bilmişəm. Yaxınlaşıb demişəm, bəs deyirlər ki, sən deyirsən, nə varmışsan belə. El oldu ki, mən məhkəməyə düşdük. Mən, daha doğrusu, Şirvan şəhər prokurorlarına müraciət elədim. Onlar olan baş ofisinə müraciət elədi. Zəhra xanım dedi ki, güya hamısı qaydasındadır, İmanov Habil özün yükkili eləyib, borcunu. Da bilinmir ki, ev satılırdı, yəni beləncək, alıq-satqı ev olurdu. Elə oldu ki, deməli, qardaşlar şikayət verdilər, qərardarla bunlara yaşama hüququ verildiyinə görə razılaşmadılar, ünvanda yaşayanlar bilirəm. Götürülüb, təzdən şikayət verildi, qətnaməyə, bəs qətnamə ilə ləğv olundu. Ki, vərəsəli İmanov İlxan adına olan vərəsəli şikayət vətəndaşı və çıxarış. Saxtakarlıq nədən ibarətdir? İmanov İlxan, Alxan oğlu, deməli, öz adına vərəsəli şikayətdən düzətmək üçün əvvəl qardaşların ikisindən miras payından imtina alır, 5 qardaşı vermir. Rədd cavabı verilir və bunlar həmin ərizələrlə müraciət edir damkoma. Damkomundan forma 2 alır. Forma 2-də göstərilir ki, ancaq elə bu 3 qardaşdır, 5 qardaş ölü kimi, həyatda vaxtı olmayıb kimi göstərilir. Onun əsasında gəlir Notarusa. Notarus, yəni ki, həmin o imza etmiş, ərizə vermiş şəxslər orada Notarusa iştirak eləmir. Əgər çağırmış olsaydı Notarus, orada hamısı görsənərdi, deyilərdi qalan qardaşlar hamı. Yəni, saxtakarlıq buradan ibarətdir. Bu olmayıb, ev kitabçasını Notarus yəni, tələb eləməyib İmanov İlxandan. Adıca hələ vərəsəli şikayətnaməsi verilir və alqı-satqı müqaviləsi, yəni verilir. Onun əsasında gedir registrdən çıxarış götürür. Belə çıxır ki, yəni bu cinayətkarlığın qarşısında bütün dövlət strukturları fəaliyyət göstərir də, yəni. Zəncir var idi də, bəli. İndi mən sizə açıqlayıram ki, yəni sonra gəlir evi banka qoyanda ikinci forma ki lazımdır ki, ünvanda yaşayanlar yenə forma 2-ni dampon verir saxta ki, İmanov İlxandan savayıb o evdə yaşayan yoxdur. Tək bu göstərir. Yəni, evdə yaşayanların xəbərləri olmuyor bu işlərdən. Ev banka girir, bank işçisi qəbul edir. 5000 pul verir. İndi bilirsiniz ki, bu açıq aşağıdır ki, şapka var burada. Alıb şapkasını heç gedib evi yoxlamayır ki, bu deyir ki, girov. Ancaq 500 manat pul verən Finka bank gəlir evi yoxlur, ailənin razılığını alır. Açıqı deyək. Timbul İlxan ailəlidir, məsəl üçün. Düzə-düz. Yəni, qaldı ki, evdə məsələn yaşayanlar var, ruh xəstə var evdə. Soruşardı, gəlib yoxlasaydı. Qəbul edir, il yarımlıq buna krediti verir. İmanov İlxan ödəyə bilmədiyi halda, deməli... İmanov İlxan sizin qardaşıdır. Bəli, kiçik qardaşdır. Deməli, məhkəməyə müraciət olunur bank tərəfindən. Hakim Elçin Qurbanov da elə saxta forma 2 əsasında yoxlamadan, yəni məhkəmə araşdırması olmayıbdır, istiqaq olmayıbdır. Bəs ev müsadir olunub, hərəzə çıxılsın. İlkin qiymətlə 20 min qoyulub. Nəysə, bu təklif mənə olunub sonradan. 12.750-yə mənə satılır. Evində əsas borcu olub, faizi qarşı 7 min deyək. 7 mindən daha azı 7 min deyək. Ev mənə satılan sonra həmin qalıq pullar, məsələn, 7 minə satardı yeri gəlsə, elədirmi? Götürüb 12.750-yə qalan pulları da götürüblər. Mən bunu biləndən sonra müraciət etmişəm ki, bu ev mənə çatmır. Mənə deyir ki, ged evi boşaltdır, ver məhkəməyə, onları çıxar. Dedim, axı, sən alqı-satqı müqaviləsini heç oxumusan? Yəni, orada yazılıb ki, adicə ki, 8-ci bəndində. Yəni, azad verməlidir bu. Nə borcu içində olmalıdır, nə də yükülü. Yəni, ünvanda yaşayan, nə bilim, miras payızadır. Bunlar, mən beləncə ilə qaldım məhkəmələrin yolunda.
Məhkəmə iki şaxəli gedir. İpoteka kreditinə qarşı uduzuram belədən də. Deməli 3 dəfə Şirvan şəhər məhkəməsinə müraciət etmişəm evi qaytarma haqqında. Olan aralarında Nəsimi Xətai rayonu var. Yəni onlara da məhkəmələrinə yəni qərardadla Süsmə Şirvan şəhəri göndərir, ziyalayır. Mən təzədən Nəsimi rayonu göstərirəm. Yazıram Nəsimi rayon məhkəməsinə, o oradan qaytarır. Təzədən Şirvan şəhər məhkəməsinə, indi bu dəfə Xətai rayonu göstərir. Xətai rayon məhkəməsinə, axırda Xətai rayon məhkəməsinə hakimi laf lord ilə başa saldı ki, evlər oradadır, məhkəmə oradadır, bank orada, yaşayan şəxslər də oradadır. Şirvan şəhər məhkəməsi niyə baxa bilmir bu işə? Ondan sonra Şirvan şəhər məhkəməsinə təzədən müraciət edir, bizi çağırdı ki, apellyasiya, Şirvan şəhər apellyasiya məhkəməsi bu işi bəs müəyyənləşdirəcək yeri. O da müəyyənləşdirdi ki, Şirvan şəhər məhkəməsi baxmalıdır bu işə. Məhkəmədə iştirak elədik. Deməli, məni uduzdurdu. Mən sual verdim ki, oğlum, bir kəssum alırsan, fix çıxır, bunu qaytarırsan. O, bu ev qayıtmalıdır da, mən bu evdən istifadə eləyə bilmədiyim halda, sən məni o evdən eləmişsən, bu evdən də. Məyə başa saldırım, bu... Hər siz yəni o evdə gedir, o ev gedir, qoymuşam, girov, flaq ol çəkmişəm. Deyək ki, bu getdi də, mən satılan ev, axı, problemli evi mənə niyə vermişsən ki? Açıqı düzə-düz deyək də, yəni ki, o qətnamə, İmanov Elxan adına qətnamə ləğv olur. Həm sizin ata mülkünüz, həm də sizin yaşadığınız ev ikisi də alınır bank tərəfindən. Bəli. Mövzunu müzakirə etmək üçün biz studiyamıza qonaq dəvət etmişik. Qonağımız iqtisadçı ekspert Samir Əliyevdir. Xoş gəlmişsiniz Samir bəy. Samir bəy, elə birbaşa mövzuya keçək. Kadrlardan da gördüyünüz kimi şikayətçinin evi əlindən alınıb bank tərəfindən. Ümumiyyətlə, krediti qaytara bilməyən insanlar nə gözləyir? Siz düzgün vurğuladınız ki, xüsusilə də son bir ildə, yəni devalvasiyadan sonra bu tipli problemlər daha da artıb. Əvvəllər də var idi, amma devalvasiyadan sonra daha da artdı. Ona görə ki, insanlar dollarla krediti götürdü və yüksək faiz yəni, altında və devalvasiya baş verdi və manat iki dəfə dəyərini itirdi. Və bu deməkdir ki, həmin şəxslərin götürdüyü yük, yəni kredit yükü iki dəfə artdı. Əgər əvvəl 100 manat ödəyirdisə şərt olaraq, indi 200 manat ödədi. Yəni, və yaxud insanlar var ki, hələ də ödəyib qutara bilmirlər. Çünki devalvasiyaya görə ödənişlər artıb. Yəni, bu tipli problemlər var, evlərin alınması var, əlindən maşının alınması var və yaxud da ki, girov qoyduğu, nə bilim, zinət əşyaları var və yaxud da ki, borçlar var, təmənnası götürüb və bu gün məhkəmə qərarı çıxardı və onu ödəməyə məcburdurlar. Yəni, bu problem var və son vaxtlar kütləvi xarakter almağa başlayıbdır. Məsələ belədir ki, kredit götürülübsə ödənməlidir. Amma araşdırsaq, məlum olar ki, burada yəni həm vətəndaşların, həm də bankların günahı var. Yəni, vətəndaşın günahı burada ondadır ki, müqaviləni çox vaxt oxumurlar. Yüksək faiz altında kredit götürürlər. Səbəb nədir? Azərbaycanda bankların yüksək faizlə kredit verməsi səbəb nədir? Bəli, bu bankların, yəni vətəndaşı bir tərəfdən deyirik ki, yüksək faizlə götürür, amma digər tərəfdən onun seçim imkanı da yoxdur. Kredit götürmək istəyir, amma seçim imkanı yoxdur. Nəzərə alsaq ki, bəzi hallarda götürülən kredit problemin həllinə, tutaq ki, müalicə olunmalıdır və yaxud da ki, nəsə bir problem var, onu həll etməyə yönəlir. Səbəb onunla bağlıdır ki, bugün əvvəla devalvasiya ilə bağlı, bugün manat dəyərini itirdiyinə görə manatla verilən kreditlər bahadır. Bir tərəfdən manat tapılmır, digər tərəfdən manat kreditlər bahadır. Üçüncü tərəfdən isə resurs, yəni əsas səbəb resurs, yəni kredit vermək üçün banklar hansı ki pul cəlb eləyir, misal üçün pullardan cəlb eləyir, xarici banklardan əmanətlər hansı ki biz yerləşdirdik, həmin əmanətlər kredit şəklində vətəndaşlara, müştərilərə verilir. Yəni bunlar baha olduğuna görə kreditlər də bahadır. Təsəvvür edin ki, bugün manat üzrə əmanətlər 14-15%-dir, hətta daha çoxdur. Təsəvvür edin ki, 15%-lə götürülən əmanəti neçə faizlə bank verməlidir ki, bu faiz həm özünə qazancı olsun, həm də ki, xərclərə çıxsın. Təbii ki, 15%-lə götürülən manat əmanəti kredit şəklində veriləndə bu 25%-dən yüksək olur, 30%-ə gəlib yaxınlaşır. Amma tutaq ki, faiz aşağı olsaydı, tutaq ki, bu olsaydı 5%, bu halda banklar nisbətən ucuz verərdi. Amma əks sual yarana bilər ki, bəs onda niyə dollar
əmanətləri bugün 3%-dir, 4%-dir, 5%-dir. Niyə dollar kreditləri onda bəs yüksəkdir? Hə, bu artıq ikinci səbəb ortaya gəlib çıxır. İkinci səbəb də budur ki, bugün banklar bir tərəfdən problemli kreditlərə görə özlərini sortalamaq üçün faizləri qaldırırlar ki, sabah problem yarananda heç olmasa yüksək faiz hesabına kompensasiya eləsinlər. Digər tərəfdən xərclər, yəni düzgün xərc sistemini qurmayıblar və indi məcbur olub müəyyən bir optimallaşmaya gedirlər. Yəni lazımsız belə deyək, işçiləri, lazımsız filialları bağlayırlar və ya da birləşdirirlər. Ona görə də neft pulları bizim bankları çox bir tənbəl örgədir. Məsələn, çox yüksək pulun müqabilində onlar öz aralarında rəqabət aparmayıblar. Çünki hər birinin özünün müəyyən bir kontingenti olubdur və təsadüf edir ki, 45 bankda ölkə Azərbaycan üçün çoxdur 45 bank. Hətta bağlanıbdır bugün 13 bank bağlanandan sonra 32 bank var hazırda. Hətta bunun özü də bugün Azərbaycan üçün çoxdur. Mən düşünürəm ki, bunun sayı azaldılmalıdır. Yəni bankların sayının çoxluğu təbii ki, əsas əhalinin sayıdır, amma ikinci ən əsas səbəb əhalinin maliyyə belə deyək, iqtisadi imkanlarıdır. Məsəl üçün, yəni durum o qədər yaxşıdır ki, bu boyda bank var. Bəli, yəni ola bilsin ki, tutaq ki, Lüksemburq kimi ölkə üçün 45 bank normal ola bilər, baxmayaraq ki, əhalisinin sayı da azdır. Amma belə deyək ki, Hindistan kimi ölkədə, məsəl üçün, nəzər alsaq ki, orada çox böyük bir kütlə aclıq içindədir. Onlar üçün, məsələn, bu bankların sayı çox ola bilər. Yəni, tutaq ki, hansı bir region üçün 45 bank təbii ki, çox az ola bilər. Yəni, əhalinin həyat səviyyəsi yüksəldikcə, bankların sayının da artması, bəli. İndi bizdə neft gəlirinin azalması, Rusiyadakı bu sanksiyadan doğan, həm sanksiyadan, həm də neftdən doğan iqtisadi çətinlik üzbatından biz bilirik ki, Rusiyada da biznes mühiti pisləşirdi, gəlirlər. Xüsusən də bizə regionlar Rusiyadan əsasən maliyyələşir, yəni daha doğrusu gəlir orada işləyirlər, pul qazanırlar. O da çətinləşib. Bir sözlə əhalinin gəlirləri azaldığından bankların dövriyyəsində də bir azalma var. Şirkətlər bugün bağlanır və yaxud da ki, şirkətin dövriyyəsi aşağı düşür. Şirkətin bağlanması, dövriyyəsinin aşağı düşməsi də bankların bankına təsir edir. Və nəticədə bugün elə vəziyyət yaranır ki, bugün banklar demək olar ki, çox çətin bir durumla üzləşir. Son zamanlar müzakirəyə səbəb olan məsələlərdən biri də Rüfət Aslanının işlətdiyi bir ifadə olubdur ki, bu da deməli, Azərbaycanın bank sektorunda problemli aktivləri bir dam altında birləşdirmək söhbət idi. Bu məsələyə aydınlıq gətirir. Ümumiyyətlə, bu ifadə nə deməkdir? Nə demək istəyək burada Rüfət bəy? Söhbət burada toksik bir bankın yaradılaraq, həmin bank vasitəsilə problemli kreditlər həll etməkdən gedir. Yəni, bu təcrübə dünyada tətbiq edilir. Məsələn, Amerikanın özündə də və yaxud digər ölkələrdə də. Yəni, o mahiyyətin ibarətdir ki, bir bank yaradılır və yaxud da ki, hər hansı bir bank seçilir. Digər banklardakı olan zərərli aktivlər, yəni zərərli aktiv nədir? O qayıtmayan o kreditlər, bunlar zərərli aktiv sayılır. Zərərli aktivlər yönəldilir həmin banka. Yəni həmin banka yönəldilir və bu bank başlayır həmin vəsaiti sağlamlaşdırmağa. Və təbii ki, o banklara verilən, yəni toksik banka verilən o zərərli krediti əvəzini dövlət tərəfindən həmin banklara yardım edir. 100 milyon veribsə, 100 milyonu dövlət verir. Və bu bank başlayır normal fəaliyyət göstərməyə. Amma o toksik bank başlayır artıq, belə deyək ki, ya orada sağlamlaşma prosesi gedir, yəni sonda ya həmin bankı ya bağlanır və yaxud da ki, fəaliyyətini davam etdirir. Bizdə əslində bunun bir nümunəsi var, aqrar kredit. Baxın, məsələn, Beynəlxalq Bankda necə oldu proses? Zərərli aktivlə yönəldildi aqrar kreditə, onun əvəzində Beynəlxalq Bank sağlamlaşdırılmış təmiz pul aldı və başladı işini görməyə. Amma indi aqrar kredit aksiyalar bıraxdı, daha doğrusu istiqrazlar bıraxdı və dövlət tərəfindən də Mərkəz Bankı timsalında maliyyə yardımı edilir, kreditlər verilir. Yəni, bunun mahiyyəti budur. Əslində, bu təklif təbii ki, verilib dairə ekspertlər tərəfindən Palataya və Mərkəzi Banka. Mən düşünürəm ki, bu çıxış yollardan biri ola bilər. Yəni, digər çıxış yolu da dövlət belə deyək, banklarda pay alır. Ta ki, 10%, 20% zərərli aktivi var, həmin payı dövlət alır, özü olur payçı. Məsələn, bankda onun 20%, 10% payına dövlət malikdir və 3 ildən sonra, 5 ildən sonra dövlət o həmin payı satır. Sonra bir sual da ünvanlayım və bununla da verilişimizi yekunlaşdıraq. Son zamanlar sosial şəbəkələrdə və eyni zamanda mətbuatda geniş müzakirələrə səbəb olan bank standartın deməli,
əmanət dollarla olan əmanətçilərin pullarını 78 qəpiklə köhnə məzənnə ilə dollarların qaytarılması ilə bağlıdır. Bu nə dərəcədə düzgündür? Yəni bu mümkün bir şeydir mi? Əslində qanunvericiliyə biz müraciət eləsək, bank qanunvericiliyinə əmanət hansı valyutada qoyulubsa, həmin valyutada da götürülməlidir. Yəni manatla qoyulubsa manatla, dollarla, avroda qoyulubsa dollar və avroda götürülməlidir. Və bank da həmin valyutada qaytarmağa borcludur. Ola bilsin bankın həmin vaxtda dollar ehtiyatı və yaxud da avro ehtiyatı olmaz və təklif eləyər ki, dollarım yoxdur, müştəriyə ki, mən onu manatla müvafiq məzənnəyə uyğun sizə qaytaracağım. Bu da seçim də müştərinin üzərinə düşür. İstəyər o şərtlə razılaşar, istəməz deyər ki, mən bir neçə gün gözləyəcəm, sizin hesabınıza dollar gələndə mən gəlib hesabımı dollardan götürəcəm. Bu, belə bir seçim var. Amma çox təəssüf ki, banklar sui-istifadə edir. Yəni, konkret bu misalda bank standartın 78 qəpik məzənnə ilə qaytarmaq ixtiyarı yoxdur. Çünki bank standart kreditləri 78 qəpikdən yox, 1 manat 60 qəpikdən və yaxud da ki, bu məzənnəyə uyğun olan məzənnə ilə dollar, belə deyək, kreditləri götürübdür. İndi onun müqabilində əmanətçidən 78 qəpik vermək bu birbaşa qanunsuzdur. Bu baxımdan burada mən düşünürəm ki, ya dollardan qaytarılmalıdır, ya da Mərkəzi Bankın məzənnəsi ilə konkret tarif. Bəzən banklar sui-istifadə edir, yəni götürür, alış kursuna tətbiq edir. Tox ki, kimsə əmanət kursunun, alış kursundan kredit verinə, tox ki, satış kursu burada itirir vətəndaş. Yəni, müştəri təsəvvürün ki, gedir əmanətini götürməlidir. O dollar yoxdur, ona manat verirlər. Manatı dolların aşağı kursundan verirlər və o manatı götürüb təzən gedib başqa yerdən dollar alsa, burada itirəcəkdir. Təxminən 3-5% itirəcək. Amma o elə kursdan qaytarmalıdır ki, müştəri gedib onu başqa yerdə dəyişəndə ya itki olmasın, ya da çox cüzi bir itki olsun. Yəni bu baxımdan nəinki 78 qəpik düzgün deyil, hətta mən düşünürəm ki, alış kursunla vətəndaşa dollar satmaq, belə deyək, manat əmanətçi manat satmaq özü də düzgün deyil. Bu Mərkəzi Bankın rəsmi məzənnəsi var. Bu nə satış deyil, nə də alış məzənnəsidir. Bu təxminən orta bir məzənnədir. Düşünürəm ki, bu daha müqabildir. İndi ola bilər kimsə əmanəti, iki əmanəti var. Dollar və manat. Bu halda qanunvericiliyə deyilir ki, əgər qarışıq əmanət olarsa, bu halda manatla qaytarır. Amma burada başqa bir sual da çıxır. Sualdan ibarət ki, bəzi əmanətçilər var ki, vaxtıla manat əmanət olubsa, onu bağlayıb keçirib dollara. Və onun əmanətində müəyyən bir məbləğdə pul qalıb. Mən bilmirəm, 1 manat, 5 manat və bağlamayıb, tənbəli eləyib ya hansı texniki səbəbdən və digər tərəfdən onun ta ki 100 minlərdən pulu var dollardan. Yəni belə çıxır ki, o 5 manat, 1 manata görə o 100 mini manatda almalıdır. Çünki bu qarışıq əmanətdir. Yəni bu yanaşma da düzgün deyil. Mən düşünürəm ki, burada hesab üzrə aparılmalıdır. Yəni hansı valyutada qoyulubsa, həmin valyutada da geri almalıdır. Təşəkkürlər Samir bəy, çox sağ olun. Bax belə hörmətli tamaşaçılar, bizim bugünkü buraxılışımız yekunlaşdı. Sağ olun.